Ölkədə dayanıqlı inkişaf və artan iqtisadi potensialın əsas hədəflərindən biri Azərbaycan vətəndaşının rifahını daha da yaxşılaşdırmaqdan ibarətdir. Ötən il icra olunan sosial proqramlar, həyata keçirilən irimiqyaslı tədbirlər də bunu bir daha təsdiq edir. Prezident İlham Əliyevin yayında 2019-cu ilin yekunlarına həsr olunan müşavirədə sosial məsələlərin diqqət mərkəzində saxlanılması göstərdi ki, dövlət vətəndaşın rifahını daim həm də prioritet hesab edir. 2019-cu il sosial inkişaf, əhalinin sosial müdafiəsi baxımından başqa illərdən fərqlənən il olacaq. Prezident İlham Əliyevin ötən ilin əvvəlində elan etdiyi bu konsepsiyanın icrası həyata keçirilən kompleks tədbirlər, inqilabi xarakterli sosial islahatlar paketində real təsdiqini tapdı. Ümumilikdə 4,2 milyondan çox insanı əhatə edən 5,3 milyard manatlıq maliyyə tutumlu bu islahatlar paketi əhalinin gəlirləri sosial müdafiəsinə çox ciddi təsir göstərdi. Belə ki, ötən il ərzində minimum əmək haqqı 2 dəfə artırılaraq 130 manatdan 250 manata çatdırıldı. Yeri gəlmişkən, pensiyalar 116 manatdan 200 manata qaldırıldı. Məcburi köçkünlərə verilən müavinətlər 50%, eləcə də tələbələrin təqaüdləri ciddi şəkildə artırıldı. Problemli kreditlərlə bağlı məsələ həllini tapdı. Təxminən 400 min insanın yaşadığı 400-dən artıq çox mənzilli binanın sənədləşdirilməsinə start verildi. Bütün bunlar göstərir ki, sosial sahə həmişə olduğu kimi, ötən ildə dövlətin əsas prioritetləri sırasında oldu. Əlavə gəlirlərin demək olar ki, tam həcminin bu sahəyə yönəldilməsi dövlətin sosial mahiyyətini bir daha təsdiq etdi. Çünki ali məqsəd vətəndaşın maraq və mənafilərini yüksək səviyyədə təmin olunmasından ibarətdir. Vergi və gömrük orqanlarında aparılmış islahatlar nəticəsində plandan əlavə 1 milyard manat vəsait xəzinəyə daxil edilmişdir və bu öz növbəsində imkan verdi ki, biz çox geniş sosial paketi əhaliyə təqdim edək və bunu etdik. Və deyə bilərəm ki, həm müasir Azərbaycan tarixində, həm hesab edirəm ki, MDB məkanında bu dərəcədə böyük sosial paket bugünə qədər reallaşmamışdır. Bu, bizim birinci bu sahədə təşəbbüsümüz deyil. Biz yaxşı xatırlayırıq ki, Sovet vaxtından qalmış və bir növ dondurulmuş əmanətlərin qaytarılmasında da biz ən vətəndaşlar üçün məqbul prinsip əsasında bu əmanətləri qaytardıq. Vətəndaşlar üçün ən məqbul əmsalla qaytardıq və bu sahədə də MDB məkanında birinci olduq. Ölkədə sosial təşəbbüslərin xarakterik cəhətlərindən biri də onun bütün əhali kateqoriyalarını əhatə etməsidir. Məsələn, Prezidentin sərəncamı ilə elan olunan sığorta amnistiyası əsasında 2006-cı ildən 2018-ci ilədək sosial sığorta sahəsində cüzi ödəniş etmiş şəxslərə 25 il sığorta stajı tətbiq edildi və ötən il yanvarın 1-dən etibarən onlara pensiya təyinatına başlanıldı. Ciddi önəm kəsb edən əhalinin demoqrafik artımına adekvat cavab verən yeni iş yerlərinin yaradılması istiqamətində də kifayət qədər uğurlu nəticələrə nail olundu. Məsələnin fundamental və davamlı həlli üçün ölkədə özünü məşğulluq proqramı fəaliyyət göstərir və təkcə ötən il 10 mindən çox ailə bu proqrama cəlb edildi. Təbii ki, mikro və kiçik biznesə başlayan ailələrin aktivlərlə təminatı məşğulluqla yanaşı, eyni zamanda kiçik və orta sahibkarlığın inkişafına təkan verir. Xidmətlərin asanlaşdırılması və əlçatanlığı da sosial siyasətdə mühüm yer tutur. Ötən il Prezidentin sərəncamı ilə Dost Agentliyinin fəaliyyətə başlaması, iki Dost Mərkəzinin istifadəyə verilməsi məhz bunu əyani nümunəsidir. Göründüyü kimi, ölkədə sosial məsələlərin həllinə çox şaxəli və kompleks yanaşılır. Azərbaycan insanının həyatında birbaşa əksini tapan inqilabi xarakterli islahatlar paketi ilə bərabər onların güzəranına dolayısıyla təsir göstərən tədbir sosial infrastrukturun yaradılmasıdır. Məsələn, son 15 ildə 15 min kilometr yol çəkilib, 3500-dən çox məktəb, 640-dan çox səhiyyə ocağı tikilib və ya əsaslı şəkildə təmir olunaraq istifadəyə verilib. Ötən il isə 60 tibb müəssisəsi, 84 məktəb tikilib və ya təmir edilib, ölkədə qazlaşdırma 96%-ə çatdırılıb. Əhalinin elektrik enerjisi ilə təminatı 100% səviyyəsindədir. Yeri gəlmişkən, elektrik enerjisinə əlçatanlığa görə Azərbaycan dünyada ikinci yerdədir. Yüzlərlə yaşayış məntəqəsinin içməli su təminatını yaxşılaşdıran 345 subartizyan quyusu qazılıb.
ilin əvvəlindən planlaşdırılan 1000 kilometr əvəzinə 1300 kilometr yol çəkilib. Eyni zamanda regionlarla yanaşı paytaxt Bakının müasirləşməsi, gözəlləşməsi istiqamətində infrastruktur layihələr həyata keçirilib. Lakin dövlət bütün bunları son hədd hesab etmir və o səbəbdən də sosial infrastruktur və əhalinin gəlirlərinin artırılmasına daimi proses kimi yanaşır. Ölkədə uğurlu sosial islahatlar proqramının nailiyyətlərindən biri də hər bir vətəndaşın, o cümlədən həssas əhali kateqoriyasının bundan faydalanmasıdır. Xüsusilə forsmajor situasiyalarda dövlətin vətəndaşının yanında olması, onun problemlərinin qısa müddət ərzində həlli bu baxımdan dünyada az rast gəlinən nümunələrdən hesab olunur. Keçən il əvvəlində Şamaxı, Ağsu, İsmayılı rayonlarında böyük zəlzələ baş vermişdi. Xoşbəxtlikdən heç bir insan itkisi olmamışdır, ancaq minlərlə ev dağıntıya məruz qaldı və zəlzələdən dərhal sonra bölgədə olarkən vətəndaşlara söz verdim ki, qış gələnə qədər bütün evlər yenidən tikiləcək, təmir ediləcək, bərpa ediləcək. Və yenə də həmişə olduğu kimi sözümüzün üstündə durduq və artıq zəlzələnin bütün əsas fəsadları aradan qaldırıldı. Minlərlə yeni ev tikildi, təmir edildi, bərpa edildi və bu bir daha onu göstərir ki, vətəndaşların problemləri diqqət mərkəzindədir. Bununla yanaşı son illər ərzində şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə 7500-dən çox mənzil və fərdi ev, 7000-ə yaxın minik avtomobili verilib. Eyni zamanda ötən il 12000 şəhid ailəsinin 18000 vərəsəsinə 11000 manatlıq birdəfəlik ödəniş həyata keçirilib. Yeni şəhərcik yaşayış kompleksləri hesabına mənzillərlə təmin olunan qaçqın və məcburi köçkünlərin sayı 300000-ə çatdırıldı. Ölkədə sosial siyasəti xarakterizə edən mühüm cəhətlərdən biri də onun davamlılığı ilə müəyyənləşir. Azərbaycanın müstəqillik tarixində ilk iri həcmli 2020-ci il büdcəsində sosial xərclərin həcminin əvvəlki ilə nisbətən daha da artırılması ölkəmizin artan iqtisadi gücü və sosial dövlət statusunu əyani şəkildə sərgiləyir. Belə ki, 2020-ci ilin büdcəsində 40% sosial sahəyə ayrılır. Həmçinin sosial təminat və sosial müdafiə xərclərinə ayrılan vəsait 31,3% artırılır. Bununla yanaşı, təhsilə 38,3%, səhiyyəyə 31,3%, bədən tərbiyəsi və gənclər siyasətinə 29,3% xərclənəcək. Göründüyü kimi, məqsəd vətəndaşın mənafeyini qorumaq, onun rifahını daha da yaxşılaşdırmaqdan ibarətdir. Beləliklə, ötən il ölkədə həyata keçirilən sosial siyasət və onun reallıqlarını ümumiləşdirsək, belə bir qənaət hasil olur ki, Prezident Azərbaycan dövləti hər zaman öz vətəndaşını diqqət və qayğı ilə əhatə edir. Məhz buna görə də sosial siyasətin Azərbaycan modeli dünyada nümunə kimi qəbul olunur. Sahəddin Hüseynov, Xəyalə Məmmədova, Xəbərlər.